Hər il olduğu kimi bu ildə Mustafa Kemal Atatürk'ün anım günü 2 dəqiqəlik sükutla yad edildi. Türkiyə Prezidenti və digər rəsmilər anıt qəbri ziyarət etdi. İstanbul'da yerleşen Atatürk'ün vəfat etdiyi Dolmabahçe Sarayı'da ziyaret için hazırlandı. Bu günü dört gözle bekliyoruz. Çünkü atamızın öldüğü yatağı, sarayı görmek için bir sene beklememiz gerekiyor. Diğer günlerde gelemiyoruz. Ama atamıza saygımızdan dolayı her zaman görevimizi yapmayı yerine getirmeye uğraşıyoruz. Onlar için de beklemeyi atlayalım lütfen. Giderleyelim. Sadece bir gün, 10 Noyabr günü, müəyyən zaman çərçivəsində Dolmabahçe Sarayındakı o otağın qapıları açılır. Hansı ki, o otaqda Türkiyənin qurucusu Qazi Mustafa Kemal Atatürk gözlərini əbədi olaraq dünyaya yummuşdu. Ben belki atamı görmemiş olabilirim. Belki tam olarak hissettiklerimizi anlatamıyor olabilirim. Ama yani büyük bir özlemle anlıyoruz onu. 84. yıl dönümü hepimizin için çok böyle duygusal bir an. Keşke hepimiz tanıyabilseydik. Keşke hepimiz onun zamanında yaşamış olsaydık. Ama biz onun evlatlarıyız, yetiştirdikleriyiz. O yüzden onun soyunu, ırkını, her şeyini devam ettirmek için buradayız. Dünyanın bir çox yerindən məhz 10 noyabrda Atatürk'ü anmaq üçün İstanbul'a gələn türklərlə yanaşı xarici vətəndaşlar da az deyil. Anım günü üçün sıra gözləyənlər arasında azərbaycanlı tələbələr də vardı. Bu gün təbii ki Türk milləti üçün böyük bir gündür. Türkiyə dövləti üçün böyük bir gündür. Anım günüdür. Atatürk anım günüdür. Atatürk bu ölkə üçün böyük əhəmiyyət kəsb edir. Biz de bu günümüzü değerlendirmek adına Atatürk'ün de belə desək, bir müddət vaxt keçirdiyi saraya gələrək onu belə anmağa qərar gəldik. Mustafa Kemal Atatürk'ün Türkiyə üçün, eyni zamanda Azərbaycan üçün gördüyü işler hər birimiz üçün danılmazdı və onun qurduğu, onun əməyi, əziyyəti və əzimkarlığı sayəsində Türkiyə Cumhuriyyəti ərsiyə gəlib. Və məncə hər birimiz onun bu mübarizliyini, onun lideri xüsusiyyətlərini özümüzə örnək almalıyıq. Və bugün də burada onu anmağa, xatırlamaq üçün buradayıq. Qeyd edək ki, Qazi Mustafa Kemal Atatürk'ün anım tədbirləri bir həftə davam edəcək.